Bilirsiniz, İran tırlarının qanunsuz olarak Qarabağ bölgəsinə getməsi birinci dəfə baş vermir. Bu işğal dövründə də dəfələrlə olan bir hadisələrdir. Müntəzəm olaraq bu tırlar ora gedirdi. Bizim məlumatımız var idi. Ancaq dəqiq məlumat, yəni indiki qədər dəqiq məlumat əlbəttə ki yox idi. Və bunu nəzərə alaraq biz müxtəlif kanallarla İran tərəfinə bizim narazılığımızı ifadə edirdik. Ancaq bu süreç davam edir. Müharibə başa çatandan sonra artıq Laçın koridoru bizim gözümüzün önündədir və bizim hərbi mövqelərimizdən Xankəndiyə gedən yola məsafə bəlkə də 5-6 metrdir. Və biz Laçın koridoru boyunca və o cümlədən Şuşa ətrafında və digər yerlərdə kifayət qədər texniki imkanlara malikik. Kameralar var, uydudan istifadə edirik, deməli, dronlardan istifadə edirik. Və biz yenə gördük ki, bu tırlar müharibədən sonra da ora getməyə davam edir. Belə olan halda mən bizim Cumhurbaşqanı ofisinin əməkdaşlarına göstəriş verdim ki, İranın Azərbaycandakı böyükelçisi ilə konuşsunlar. Biz bunu rəsmiyyətə salmaq istəmirik. Dostça konuşsunlar və söyləsinlər ki, buna son qoyulmalıdır. Bu, bizə qarşı hörmətsizlikdir. Azərbaycanın topraq bütövlüyünə qarşı hörmətsizlikdir. Buna son qoyulmalıdır. Bu söhbət, səhv etmirəmsə, Temmuz ayında olmuşdur. Və ondan sonra təbii ki, biz bunu izləməyə başladıq və hər ayın başında məlumat bizdə yığılır ki, nə qədər kaçdır girdi, kaçdır çıxdı, nə gətirdi, nə apardı, onların plakalarına qədər bizim bütün bilgilərimiz var və onlar mətbuatda dərc olunub. Amma nə etdilər ondan sonra? İran tırlarının üzərində erməni plakalarını yapışdırmağa çalışdılar. Belə bir saxtakarlığa yol verdilər və bizi kandırmağa çalışdılar. Və bu qədər necə səriştəsiz bir adım atıldı ki, arabanın o tırın üstündə sistern, İran dilində, Fars dilində yazılan sistern, altda da erməni plakaları. Və onu da sizə bildirməliyəm ki, aynı plakaları birkaç arabanın üstündə də yapışdırdılar. Yəni, o qədər səliqəsiz bu iş görüldü ki, yəni o nəyi göstərir? Onu göstərir ki, bu işi davam etdirmək, sadəcə olaraq bunu pərdələmək istəkdə bulundular. Və təbii ki, belə olan halda bir ay keçəndən sonra biz artıq rəsmi qaydada diplomatik nota verdik. İranın Azərbaycandakı səfiri Dışişlər Bakanlığına dəvət edildi. Ona iradlar bildirildi və xahiş olundu ki, buna son qoyulsun. Bu, avqustos ayında, avqustosun ortalarında olan məsələdir. Və biz ümid edirdik ki, buna son qoyulacaq. Ancaq buna baxmayaraq, eylül ayına qədər, avqustosun 11-dən eylülün 11-inə qədər 60-a yaxın yenə də İrandan gələn tır qanunsuz olaraq Qarabağa hərəkət etdi. Və bunun qabağını almaq üçün biz artıq əməli, praktiki addımlara keçdik. Yəni, bizim davranışımız, addımlarımız məsuliyyətlidir, dostluq əlaqələrinə əsaslanandır. Birinci dəfə şifahi xəbərdarlıq, ikinci dəfə rəsmi nota, üçüncü dəfə postlar, gömrük, sınır, polis. Və beləliklə, biz Ermənistan ərazisindən keçən Azərbaycan ərazisindən keçən yola artıq kontrol etməyə başladıq və ondan sonra artıq Qarabağa gedən tırların sayı
sıfır ayırdı. Şimdi bakın, buna getirip çıkarmak lazım mıydı mı? Şimdi orada Rus barışçıl güvelerinin nezaretinde olan Qarabağ bölgesinde cemi 25 bin adam yaşıyor. Yani o kadar bu pazar önemlidir. O kadar o ticaret önemlidir ki, dost, kardeş saydığın ülkeye karşı böyle hürmetsizlik edirsin, numayişkerane.